İsrail və İran məsələsində hal-hazırda münaqişənin davam etdiyini bilirik və məsələ ondadır ki, İsrail tərəfi Hizbullah ilə müharibə vəziyyətindədir. Həmçinin Həmasla bildiyiniz kimi Qahirədəki danışıqlar da öz effektini göstərmədi. Və bu baxımdan da düşünürəm ki, İsrail və İran arasında yeni ritorik şəkildə, yəni nota səviyyəsində bir-birinə qarşı günahlandırılan bəyanatlar səviyyəsində yenidən fikirlər önə qoyulacaqdır və məsələ bundadır ki, Pezeşkiyanın ali dini rəhbərlə görüşməsi ondan xəbər verir ki, yenidən Hizbullaha hərbi, logistik dəstək və maliyyə dəstəyi ola bilər. Və bundan başqa bildiyimiz kimi ali dini rəhbərin İranda daxildə nüfuzunun böyük olması və prezident hakimiyyətinin ikinci dərəcəli olması onu göstərir ki, birinci növbədə məsləhətləşmə ali dini rəhbərlə olmalıdır. İkinci məsələ nədən ibarətdir? Ali dini rəhbər hal-hazırda başqa bir siyasi kursu tutmuşdur. Qərb dövlətləri ilə münasibətləri yumuşatmaq, siyasi kursunu həyata keçirirlər hal-hazırda və Pezeşkiyanın məhz prezident kimi seçilməsi bundan xəbər verir. Üçüncü məsələ nədən ibarətdir? Görünən olur ki, İsrail tərəfi Hizbullahla müharibəyə başlamaq əzmindədir və müharibəyə başlayarsa əgər, bu İranın da belə deyək, problemlərlə yaşayacağını sübut edir. Təbii ki, İranın əsas hədəfi ondan ibarətdir ki, sərhədlərinə uzaq bir yerdə, yəni yaxın bir şərqdə müharibə geçsin, onun sərhədləri yaxınlığında hər hansı bir təhdidlər formalaşmasın. İranın əsas istəyi bundandır və İran bir müddət əvvəl, təxminən bir ay, ay yarım öncə İsraili raketlərlə vuracağı hədəsi ilə bəyanatlar verirdi. Ancaq ABŞ-ın ortaya girməsi ilə, yəni danışıqlara sürətləndirməsi nəticəsi ilə ABŞ İranı bu fikirlərdən çəkindirdi. Görünən odur ki, İran tərəfi ancaq bəyanatlarla çıxış edir və real praktika addımlar atmaq niyyətində deyil. Və bu baxımdan da düşünürəm ki, əslində İsrailin də yaxın şərqdəki vəziyyəti o qədər də ürək açan deyildir. Yəni, obyektiv yanaşmaq lazımdır hər tərəfdə. Çünki iki fazada döyüşür. İki cəbhədə döyüşmək, yəni həm Həmasla, həm Hizbullahla onun enerjisini həm tükədir, həm daxildə Netanyahu hökumətinə qarşı etirazları artırır. Bir tərəfdən də demokratlarla bildiyimiz kimi İsrailin o qədər də yaxşı arası yoxdur diplomatik səviyyədə və məhz buna görə də respublikaçıların hakimiyyətə gəlməsini gözləyirlər ki, tam dəstək olsun ABŞ tərəfindən İsrailə.